Qüdsün birləşməsinin 50 illik yubileyinin keçirilməsi haqqında qətnamənin qısa izahatında qeyd olunur ki, sənəd Amerikanın çoxdankı iki partiyalı siyasətini təsdiqləyir. Bu siyasətə görə Qüdsün daimi statusu məsələsi tərəflər arasında iki dövlətin dost münasibətləri barəsində qərarlara dair yekun statusu haqqında danışıqlar yolu ilə həll olunmalıdır. Senatın qətnaməsi məcburi xarakter daşımasa da Amerikanın göstərilmiş məsələ üzrə ali qanunverici orqanın mövqeyini əks etdirir.